Çox saylı izləyicilərimizin xahişini nəzərə alaraq çox deyirdiniz. Şəxsi tikili, torpaq sahəsi böyük olsun, özünə tikilən, keyfiyyətli həyət evi olsun. Buyurun baxın, dəyərli izləyicilər. Evimizin qiymətini, evimizin yerləşmə ünvanını bir-bir sizin nəzərinizə çatdıracağam. Xahiş edirik videomuzu sona qədər izləyəsiniz. Ev haqqında bütün məlumatları sizin nəzərinizə çatdıracağam. Dəyərli izləyicilər, evimiz gördüyünüz kimi evimizin xarici görünüşüdür. Ümumi sahəsi 6 sot torpaqda tikilib. Ətraf bütöv villalardır. Mərkəzi prospekt yolun cəmi 50 metr məsafəsindədir. Yerləşmə ünvanı Biləcəri qəsəbəsi ATV villaların düz yaxınlığında yerləşir. Qapısına qədər asfalt küçədir. Gördüyünüz kimi burada həyətində həyət üçün sanitar qovşağıdır. Tam yüksək səviyyədə keyfiyyətli həyət ev axtarırsınızsa, buyurun bizimlə əlaqə saxlaya bilərsiniz. Evimizin də qiyməti ilk öncədən sizləri intizarda qoymayaq. Evin qiyməti elə indicə sizə deyim, dəyərli izləyicilərimiz, 325 min manat yalnız bizim səhifədədir və bizim səhifədən gələn müştərilərimizə xüsusi çox gözəl, mükəmməl bir endirim olacaq. Və gördüyünüz kimi tam ətrafı bütöv villalarla əhatə olunmuş çox mükəmməl, gözəl bir həyət evini sizlərə təqdim edirəm. Həqiqətən axtardığınız keyfiyyətli, gözəl, mükəmməl həyət evi. Dəyərli izləyicilərimiz, evimizin yerləşmə ünvanı evin özündən gözəl, evin özü də yerləşmə ünvanından gözəl, şəhərin mərkəzinə yaxın. Şəhərin mərkəzində 2 otaqlı evin qiymətinə bu evi verir qardaş. Özünə tikilən evdir. Gördüyünüz kimi arxa hissəsində də özünə məxsus həyət yanı sahəsi var və burada ehtiyat su çənidir. Evdə demək olar ki, az bir yaşayış olubdur. Tam əşyalı satılır. Evin daxilində videonun irəliləyən dəqiqələrində sizin nəzərinizə çatdıracağam. Evin daxilində gördüyünüz bütöv əşya evin içərisində qalır. Qiymət 325 min manatdır. Burada texniki otağın yeridir. Əldamıdır burada, köməkçi əldamıdır və texniki otağın yeridir. Və gördüyünüz kimi burada da dəyərli izləyicilər ehtiyat su bakıdır. Əlavə bir ehtiyat su bakı da buradadır. Kanalizasiya mərkəzləşmiş kanalizasiyadır. Və gördüyünüz kimi 2 gün dayanmadan yağış yağdı. Burada trapı var. Yəni bura çox gözəl, ideal bir ərazidir. Quru, hündür, çox əla bir ərazidir. Demək olar ki, burada nəmişlik, yağış suları 0 dərəcədədir. Həqiqətən çox keyfiyyətli bir ərazidir, çox gözəl bir ərazidir və evimizin keyfiyyətinə də ki, söz ola bilməz, dəyərli izləyicilər. Gördüyünüz kimi həyətinin giriş hissəsidir, darvazasıdır və evin növbəti yan hissəsində də yenə özünə məxsus həyət yanı sahəsi var. Tam 6 sotdadır. Sənəd bələdiyyə sənədidir. 2003-cü ilin bələdiyyə sənədidir. Bakı şəhər İcra Hakimiyyətindən tikintiyə sərəncamı var, icazəsi var. Birbaşa gedib kupçonu ala bilərsiniz. Və dəyərli izləyicilər, burada da yenə də özünə məxsus həyət yanı sahəsi var. Evin yan tərəfdən də xarici görünüşünü sizə göstərirəm. Fasad təbii ağlaydı və ətrafın yenə də göstərirəm sizə dəyərli izləyicilərimiz. Həqiqətən çox mükəmməl bir ərazidir. Darvazaya qədər asfalt yoldur. Marşrutun cəmi 50 metr məsafəsində mərkəzi prospekt yola yaxın. Çox gözəl bir ərazidə, gözəl bir həyət evi. Vaxtınızı almadan daxil olaq evimizin içərisini də sizə təqdim edim. Yenə də nəzərinizə çatdıraq ki, qiymət 325 min manatdır. Real alıcıya qiymətdə xüsusi endirim olacaq. Dəyərli izləyicilər, gördüyünüz kimi evimizin giriş hissəsidir. Mərtəbə arası monolit betondur, tam cüt daşla tikilib. Girişin sağ hissəsində mətbəximiz yerləşir. Gördüyünüz kimi bax belə bir mükəmməl, gözəl mətbəximiz var burada. Həqiqətən çox işıqlı mətbəxi var. Evin içərisində gördüyünüz əşyalar bütöv qiymətə daxil evin içərisinə qalacaq və buradan ikinci mərtəbəyə qalxan pilləkənimizdir. Pilləkənimiz meşə materialına yığılıb və gördüyünüz kimi pilləkənin altında da əlavə əşyalarınızı yığa biləcək belə bir yer burada nəzərdə tutulub. Və birinci mərtəbədə sağ hissədə yataq otağımız burada üzbəyiz gördüyünüz kimi hamam otağıdır və girişin sol hissəsində gözəl, geniş bir qonaq otağı və nəzərinizə də çatdıraq ki, deməli orta hissədə divar birbaşa yuxarı mərtəbəyə qədər qoşa daşla tikilib. Evimiz tam keyfiyyətlə, yüksək keyfiyyətlə tikilmiş gözəl bir həyət evidir. Baxın, belə bir gözəl, geniş, işıqlı qonaq otağımız da burada yerləşir. Hörmətli izləyicilərimiz, həqiqətən tərifə layiq gözəl bir həyət evidir. Gördüyünüz kimi bütün pəncərələrinə günəş şüası düşür. Heç bir maneə, yəni otağın qarşısını kəsmir. İşıqlanmanı keçirmişik, üzrlü sayın. Baxın, həqiqətən çox gözəl, çox mükəmməl bir evdir. Yenə də nəzərinizə çatdıraq ki, evin içərisində gördüyünüz əşya bütöv qiymətə daxil evin daxilində qalacaq. Və burada birinci mərtəbədə yataq otağını sizə göstərim. Bu isə hamam otağımızdır. Tuş kabinasına qədər yığılıb, tam hazır. Dəyərli izləyicilərimiz, yenə də nəzərinizə çatdıraq ki, evdə az bir yaşayış olub. Demək olar ki, yaşamırlar burada. Ev sahibi, yəni burada tikdiribdir, sadəcə yaşamayıbdır. Qalxaq indi ikinci mərtəbəyə. Gördüyünüz kimi pləkanımız genişdir, rahat şəkildə düşüb çıxmaq tam gözəl bir pləkandır, dəyərli izləyicilərimiz. Həqiqətən çox keyfiyyətli, çox tərifə layiq, həqiqətən mükəmməl bir həyət evidir. Və ikinci mərtəbəmizdə həqiqətən otağın ölçüləri kifayət qədər geniş olan 4 yataq otağımız yerləşir. İlk öncə bu otaqdan sizləri nəzərinə çatdırım. Gördüyünüz kimi həqiqətən qonaq otağının ölçüsündə burada ikinci mərtəbədə geniş belə bir yataq otağımız var. Yenə də gördüyünüz əşyalar bütöv evin daxilində qalır, qiymətə daxil. Və növbəti bir yataq otağımız buradadır. Bir yataq otağımız burada yerləşir gördüyünüz kimi. Və növbəti dördüncü yataq otağımız da budur. İkinci mərtəbədə yerləşən hamam otağımız. Qiymətimiz 325 min manat. Real alıcıya, bizim səhifədən gələn alıcımıza xüsusi endirim olacaq. İzlədiyiniz üçün təşəkkür edirik.